Gördüğünüz bu şahmat üçündür. Bu el işidir. Çok güzel işlenibdir. Azərbaycan bir çox yerində şahmat oynanıldığı üçün el işləri də düzəlidir. Gördüyünüz kimi fiqurları da var. Və digər şahmatınızı var. Onu da biraz sizlərə göstərəcəyik. Çox gözəl və iki tərəfi də qız oğlandır. İndi keçək buna. Bunun üstündə bu isə nərd taxtasıdır. Çox gözəl əl işidir. Yəni gördüyünüz kimi və 8 görüşəli və hörümçəklə bəzədilmiş çox gözəl əl işidir. İçində belə bir şey var. Bizlərə hədiyyə olmaz. Bizə həyatımızda ən gözəl hədiyyələrdən biridir. Biz bunu çox bəyənirik. İçində də belə bir şahmat Həm də şahmat oynamaq üçün taxta da hazırlanılır. Çox zövqlə işlənilir. Bu şəkildə bir şahmat. Yəqin ki, hər birimizə çox maraqlıdır. Burada fiqurlar qoyulur. Gördüyünüz kimi. Və gördüyünüz kimi, yəni zövqlə işlənir. Bax, burada şaşqıların yerləşməsi üçün kiçik yuva formasında fiqur şəklində düzəldilib və çox gözəldir. Digər isə? Üst hissəsi daha gözəldir. Bu isə şəkil yerləşdirmək üçün üç bacıların ramkasıdır. Yəni şəkil ramkası. Bu da çox gözəl hazırlanıb, ustalıqla işlənilib. Bura şam qoyurlar. Burada isə şamın qoyulması üçün taxtadan qap hazırlanıb. Və bura bu isə gülüdür. Gül də çox gözəl işlənilib. Taxtadandır. Gördüyünüz kimi qızıl gül qönçəsidir və çox gözəl. Bəyənirsinizsə şərhlər yazın və like edin. Çox sağ olun.